Dünən İranın İsfahan şəhərində keçirilən etirazlarda polislə aksiyacılar arasında toqquşma yaşanıb. Bu haqda Azad İran Telegram kanalı məlumat yayıb. Məlumata görə etirazlar dünən gecəyə qədər davam edib. İran İnsan Hakları Təşkilatının verdiyi məlumatda isə dünənki etirazlarda 120 nəfərin həbs olunduğu, 3 nəfərin isə öldüyü bildirilib. Qeyd edək ki, İsfahanda etirazlar Zəyəndərud çayının quruması səbəbindən başlayıb.